Deyirlər ki, vətən tam olmayanda arzular, ümidlər, sevdalar da yarım olur. 20-ci əsrin sonlarındakı Azərbaycan da məhz yarım qalan vətəndən, sevdadan bəhs edir. Albomum var idi, onu qoydum 5-5 oka. Bir də babamın, nənamın şəkil tifardayı, onları qoydum. İtirilən torpaqlar, yarım qalan həyatlar. Qarabağ müharibəsində hər kəsin bir niskili, ikisi var idi. Şərqi Hüseynov vaxtı diktor bu sözləri dedi. Laçınla bütün əlaqələr kəsilmişdi, Laçın itirilmişdi. O gündən Laçın bizim itirilmiş şəhərimiz oldu. Döyüş zamanı general mayor Həşimov Polat qəhrəmancasına ön xəttə şəhid olmuşdu. Azərbaycan ordusunun yenidən mübarizəyə qalxdığı gün bugündür desək, heç də yanılmarıq. 44 günlük müharibə Azərbaycan ordusunun gücünü, əzmini dünyaya sübut etdi. Biz onların həm qürurla, həm fəxirlə, həm də üzücə olsa da qürur hissi ilə anırıq. Biz onlardan həmişə fəxr eləmişdik. Bu gün isə o bizim daha da başımızı uca elədi. Və vətən uğrunda, bu torpaqlarımızın işğaldan azad olunması uğrunda, onun kimi digər şəhid qardaşlarımızın hesabına bu gün bizim torpaqlarımız işğaldan azad olundu.